Salam dostlar, zəhmətkeş əkinçilər. Bu gün 20 aprel 2026-cı il Bakı şəhəri Türkan kəndindəyik. Türkan Aqro iştilxanasında əkinçimizin sifariş verdiyi Artist firmasına məxsus Netto F1 yemiş çeşidinin iştillərinə baxış üçün gəlmişik. İştillərimizin boyu hələ balacadır. Vaxtına bir 10 gün, 15 gün var. Yəni yemiş iştilləri bu haldadır. Çox dadlı yemişdir. Bu yemişin videosunu paylaşmışdım. Keçən ilki yoxlama nəticələrini sizinlə paylaşmışdım. İçi ağ, çox gözəl qoxusu olan və çox yaxşı şirinliyi olan bir çeşiddir. Tam sınaqdan çıxıb. Netto F1. Bizi izləmədə qalın. Əziz əkinçilər, sizi hər zaman yeni çeşidlərimiz barədə məlumatlandıraq ki, siz də hansı çeşidi əkməyinizlə bağlı, yəni tərəddüddə qalmayasınız. Hər zaman sınaqdan çıxmış çeşidlərimizi sizə təklif edə bilək. Sağ olun, hələlik.